Hazırda Bakıda isə hava günəşlidir. Bəzi yerlərdə duman müşahidə olunur. Bəs sinoptiklərin qarşıdakı günlərə proqnozları necədir? Bu barədə isə ətraflı məlumatları bizə birbaşa bağlantıda əməkdaşımız Lalə Allahverdiyeva çatdıracaq. Lalə, buyurun, söz sizdə. Bəli, hazırda paytaxtda mülayim hava müşahidə olunur. Həmçinin Abşeron yarımadasında bugün külək olacaq və güclü külək meteohəssas insanlarda narahatlıq yarada bilər. Onu da qeyd edeyim ki, ölkə ərazisində avtomobil yollarında duman olacaq və bu baxımdan sürücüləri ehtiyatlı olmağa çağırırıq. Hava haqqında ətraflı məlumatı Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Proqnozlar Bürosunun mütəxəssisi Fidan Hacıyeva çatdıracaq. Buyurun Fidan xanım. Salam, hər vaxtınız xeyir. Bugün paytaxtımızda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Mülayim cənub-qərb küləyi əsəcək, havanın maksimal temperaturu 13-18 dərəcə isti olacağı gözlənilir. Sabah da paytaxtımızda hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə arabir duman olacaq, axşama doğru arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın maksimal temperaturu 8-11 dərəcə isti olacağı gözlənilir. Bölgələrimizdə də eyni zamanda Qarabağ və Şərqi Zəngəzur zonasında bugün hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin 13 şimal və qərb rayonlarından başlayaraq gündüz bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Yağıntıların ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimal olunur, arabir duman olacaq. Havanın maksimal temperaturu 8-13 dərəcə isti, dağlarda isə 0-5 dərəcə aşağıda olacağı gözlənilir. Təşəkkürlər. Bizim hava haqqında çatdıracaqlarımız bu qədərdir. Söz sizdədir. Çox sağ olun Lalə, həmçinin müsahibimizə də təşəkkürümüzü bildiririk.